tibbi fiziki travma alan, zəruri tibbi müayenələrdən keçən və artıq ilk əməliyyatı uğurla başa çatan qazimiz Yusif Ağaməmmədovun fiziki bərpa prosesini daha da sürətləndirmək üçün Yaşad Fondu tərəfindən xaricdən sifariş edilən RGO ortopedik cihazından istifadə olunur. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən bildirilib ki, bu cihaz vasitəsilə hərəkət məhdudiyyətli şəxslərə addım atmaq şansı yaradılır. Yaşad Fondu onun müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq. Allah bütün qazilərimizə şəfa versin.